Salam əziz dostlar, xoş gördük hamınızı. Bugün mətbəximdə Gürcü mətbəxinə aid olan xarço şorbası hazırlayıram. Bunun üçün bizə yağlı ət lazımdır. Ət qaynadılır, sudan çıxardıb, sümükdən ayrılır və xırda doğranır. Ətin suyu mütləq süzülür, içərisində xırda sümük qalmasın deyə, həm də rəngi şəffaf olsun. Bulyonu hələlik bir kənara qoyuruq. 2 ədəd iri soğan xırda doğranır. Qazana əlavə olunur. Təqribən 2 litr bulyon üçün 300 qram soğan götürülür. Üzərinə bitki yağı əlavə edib qovururam. Dörd ədəd sürkəzdən keçirilmiş pomidor. Mən konservləşdirilmiş pomidordan istifadə edirəm. Bir yerdə yaxşı qovrulur. Yağa düşəndə bir çay qaşığı xinili, sümili əlavə edirəm. Ətin suyunu əlavə edirəm. Yüz qram yuyulmuş yumru düyü əlavə edirəm. Xırda doğranmış əti də əlavə edib, hamısını bir yerdə pişirirəm. Zövqə görə duz qatıram. Yemək vam odda pişir, tam hazır olanda 100 qram qoz qovrulur, xırda doğranır, əlavə olunur. Bir dəstə keşniş xırda doğranır, əlavə olunur. Və təqribən 1-2 dəqiqə qaynadıb oddan götürürəm. Çox ətirli, dadlı xarço şorbası artıq hazırdır. Süfrəyə veriləndə zövqə görə üzərinə doğranmış keşniş, pul biber və ximili suneli səpilir. Hazırlayan hər kəsə nuş olsun. Mütləq hazırlayın, əminəm çox bəyənəcəksiniz və sizdə bundan da dadlanılacaq. Kanalı izləməyi, videoları bəyənməyi unutmayın. Sağ olun, sağlıqla qalın.